təhdid falan yoxdur, salamatçılıqdır. Sadəcə olaraq biz siz biraz gərginliydim, beynim çox yorulmuşdu, həqiqətən də tükənmişdim. Yəni, nəmsiz söhbətlərdən, olanlardan biraz dincəlməyə ehtiyacım var idi həqiqətən də. Ona görə ki, oradan uzaqlaşmışam hal-hazırda. İndi biz əvvəl şəhərdə qohumlarımız var, ora getdik, orada istirahat edirik. Yalan deyəndə ki, yəni, olub, çox adamlar olub. Yəni, dəstək məqsədi ilə, kömək məqsədi ilə olub, bəli. Yəni, təhdid məqsədi ilə heç bir şey olmuyor. Yəni, şükür olsun, heç bir təhdid eləməyib elə bugünə qədər. Yəni, normal danışıqlar aparılıb, sivil qaydada. Yəni, mənimlə heç bir şey olmayıb. Sağ salamatam da. Yəni, heç nədə olanlar var edə. Adi vətəndaşlar da. Valla, heç çoxun tanımıram. Allahın da olsun, elə dəstək məqsədi ilə gəliblər, yəni, şey eləyiblər ki, necəsiniz, filan, filan, belə. Az çox, indi sözün açığı demirəm, başım çox dumanlıdır, həqiqətən də beynim demək olar ki, dayanırdı yorğunluqdan. Yəni, mən 48 saat yatmadım, həm gecə, həm gündüz telefonlara cavab verirdim, zənglər gəlirdi başqa-başqa ölkələrdən. Yəni, onlarla çox yorğun idim, tükənmişdim, ona görə heç taqətim yox idi, yəni, həyatı da dayanmağa. Ona görə biraz uzaqlaşdım xanım, özü yenə də özümdə deyirəm. İndi sözü sümilərim oturur və yorğunluq, stres atım. İnşallah gələcəm Allahın köməliyinə. Təbii ki, orada mənim şəraitim də göz qabağındadır. Vəziyyətim də, xəstəliyim də, yəni mənim özümün orqanizmimdə bu dəqiqə üst-üstə yəni, dönədən xəstəliklər var. Yəni, göz qabağındadır hər şey. Xanım. Yox, yəni elə bir şey olmayıb ki, durur mənim nəsə təhsilcəz, elə bir şeylər olmayıb, şükür Allaha. Bu və digər maraqlı videoları izləmək üçün YouTube kanalımıza abunə olun.